Qara Məryəm Müsüstü avtomobil yolu bərbad vəziyyətdədir. 80-ci illərdə istifadəyə verilən yol o gündən bəri bir dəfə də olsun əsaslı təmir edilməyib. Yerli sakinlər bu keçilməz yolun təmir olunacağı günün ümidi ilə yaşayırlar. Təfərrüatlar Rəşad Rəşidovun reportajında. Bu yolla bir dəfə gedənlər ikinci dəfə buradan imtina edirlər. Qara Məryəm Müsüslü avtomobil yolunu deyirik. Göyçayın kəndlərini rayon mərkəzi ilə, rayonun özünü isə əsas magistral yol ilə birləşdirir. Ötən əsrin 80-ci illərində istifadəyə verilib. Sakinlər deyir, bu illər ərzində bir dəfə də olsun təmir olmayan yol artıq istismara yaramır. Çox əlverişli bir yoldur. Bu yol bu gündədir. Bu yolu nə baxan var, nə dillənən var, nə danışan var. Maşınların hissəsi, bütün hər bir şey dağılıb gedib. Birimizin bir xəstəmiz var, birimizin bir uşağımız var. Böyüyümüzü bir yerə çatdırınca bu vəziyyətdədir, bax, göz qabağındadır. Hələ bura nədir ki, bura ən yaxşı yeridir. Yen inçərin altından Müsüstüyə tərəf vapşə getməyə imkan yoxdur. Təmirsiz yoldan cana gələn sakinlər rayon mərkəzinə getməkdə belə çətinlik çəkirlər. Yolsuzluq ucbatından gediş-gəliş qiyməti də iki dəfə artır, deyirlər. Mən uzaq yol gəlirəm, həmişə taksi ilə zatla gəlirəm. Bu bir dəfə gələn taksi ikinci səfər bu yol gəlmək istəmir. Bu yolun normalda qiyməti 20 manatdır. 30 manat, 40 manat da veririk, deyir, yox, mən o yolu getməyəcəm da. Yəni, heç kim getmir, gəlmir. Birinin xəstəsi var, biri tələsi işi var. 20-dən artıq buradan sürəti qaldırmaq olmur. Mümkünsüz dərəcədədir, çox bərbaddır. 10 illərdə eşidirik ki, elə bu yol düzələcək, çəkiləcək. Bu il, bu payız, pul ayrılıb, bu sözləri neçə illərdir biz eşidirik. Amma bir əncam qılan yoxdur. İstismar müddətini çoxdan başa vuran yolun asfalt qatı tamam dağıldığından hər iki tərəf solağı da yararsız hala düşüb. Bu yol Göyçayın Ucqar kəndlərini rayon mərkəzinə birləşdirməklə yanaşı eyni zamanda Bakı-Şamaxı-Yevla avtomobil yolu ilə paralel olaraq Bakı-Qazax yolunu birləşdirən əsas alternativ yollardan biridir. Məhz elə bu yol bərbat vəziyyətdə olduğundan illərdir sakinlər əzab əziyyətlə bu yoldan istifadə etməyə məcburdular. Məsələyə münasibət bildirən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin sözcüsü Anar Nəcəfli bildirdi ki, yolun yenidən qurulması regionların sosial-iqtisadi inkişafı dövlət proqramına daxil edilib. Proqram çərçivəsində həmin yolun əsaslı şəkildə qurulması təmin olunacaq. Bununla bağlı maliyyə vəsaitinin ayrılması gözlənilir. Ümid edək ki, bu sakinlərin sonuncu giley güzarı olacaq və növbəti ildən əsas da sürücüləri narahat edən bu kələkötür yollar elə kadrlarda qalacaq. Rəşad Rəşidov, Tərlan Salahov, Aysən Ələkbərova, İTV Xəbər, Göyçay.